Qonşum Cəbrayilla birlikdə çörək ağatlardan bir neçəsini oğurub gətirdik həyətə və qohumum olan Hacını çağırdım və ona müxtəlif qiymətlərə satırdıq. Ümumilikdə 9 baş e, at satmışıq və ortada olan həmin məbləği qonşum Cəbrayıldan yarı bölürük. Evdə oturmuşdum, Asım zəhmət oldu mənə, çə at qaldım. Məsələn, mən dedim ki, gələrəm. 2 gün sonra gəldim. Cəmi 9 dəməy edə bilərik. 7 də. 3-də 4-də hesabarmışdım. Sonra gəldim, batıl qiymətində razılaşdıq. Mən də yox, elə bir yığın qazaxstana da gətirirdim, qapıya 50 dənə düzəldirdim. Gətirirdim qazaxstana.